Fransa parlamentində müzakirəyə çıxarılan və niqab ilə ictimai yerlərdə gəzməyə qadağa qoyan qanun layihəsi qəbul olunub. Bu qaydanı qəbul etməyən və bu cür niqab taxan qadınları 150 avro cərimə gözləyir. Qeyd edək ki, mayın 19-da Fransa hökuməti qadınların ictimai yerlərdə üzünü örtərək gəzməsinə qadağa qoyan qanun layihəsini bəyənmişdi. Lakin artıq insan haqları təşkilatları bu qərarı vicdan azadlığının kobud şəkildə pozulması adlandırıblar.